Alo, salam Fərid bəy. Bu odlu, alovlu, güllü, çiçəkli bahar bayramınız mübarək olsun. Kutluyoruz. Çox gözəl Fərid. Yəqin ev çox sağ olun Fərid bəy. Yəqin evdəsiz ailənizin başında. Lap yaxşı Fərid bəy. Daima deyəsiz, güləsiz, sevəsiz, seviləsiz. O bir məsəl də var idi. Dekabrın 31-ini harda keçirdinizsə, hə, o yeni ilə aiddir. Niçi bu, niçi bu? Hər kişi də zaten bayram deyilə deyilmi? Bayramda ama yenə elə bir sizin səsiniz nədənsə qəribə gəlir Fərid bəy. Olmaya yenə nəsə olub? Zəhərləndiniz? İndicə? Niyə? Nədən olur o? Hə, süddən zəhərləndiniz. Baxın da Fərid bəy, bu ağartı məhsullarını alanda fikir verin. Bu çox vaxt onların tarixi keçir Fərid bəy. Hə, eyni yox. Ananız evdədirmi? Salam deyin məndən. Bir ona, ondan da soruşun. Bəlkə südünüz xarabdır. Yox, ay Fərid bəy, o ana südündən işim yoxdur, şeydir. Ay Fərid bəy, al mağaza südünü deyirəm. Ay, lap elə, lap elə Fərid.